Gəl, düymələri öpürəm, xanım. Əziz gənclər, hər birinizi salamlayıram. Bu günləri qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyinin maliyyə yardımı, həmçinin öyrədərək öyrənilik gənclərin intellektual inkişafına dəstək ictimai birliyinin təşkilatçılığı və icra olunan Solo Brain fərdi intellektual turniri layihəsinin final mərhələsində toplaşmışıq. Bu gün final mərhələsində əvvəlki seçim turunda, qrup mərhələsində, həmçinin yarı finalda uğur qazanmış və finala qədər yüksəlmiş 4 gənc mübarizə aparacaq. Bu dəfə finalda yenə 25 sual səslənəcək. Yarışımız Braille format üzrə təşkil olunub. Hər bir sual cavab verilməsi üçün 20 saniyə iştirakçıların vaxtı olacaq. Sual səslənəndən sonra mən tərəfindən vaxt getirəcək. Ondan sonra siz düymələri basıb sualı cavablandıra bilərsiniz. Düymədə sürətli olan iştirakçı ilk cavab vermək hüququna sahib olacaq. Həmçinin bir məsələni nəzərinizə çatdırmaq istəyirəm ki, vaxt getdikdən əvvəl düyməni sıxarsınızsa, falstart eləmiş olacaqsınız və cavab vermək hüququnu itirəcəksiniz. Məncə artıq kifayət qədər təcrübəlisiniz. 3 yarış günü ərzində oynayıbsınız və bu mərhələdəsiniz. Beləliklə, mən qeyd etmək istəyirəm ki, final mərhələsində kimlər iştirak edib? Bugünkü final mərhələsində Cəfərov Qılınc, Nəbiyeva Şəymən, Göyüşov Elturan və Mehdiyeva Rəqsanə mübarizə aparır. Həmçinin qeyd etmək istəyirəm ki, bugünkü yarış günümüzdə öyrədərək öyrənilik gənclərin intellektual inkişafına dəstək ictimai birliyinin sədri Tükəz Vatam Süleymanov da iştirak edir. Tükəz Vatam, sözünü varsa verirsiniz. Hər kəsə inşallah qalib gələrsiniz. Bəli, ən yüzlüyün qalib gəlməsini arzu edirik. Çox sağ olun. Başqa sözünüz yoxsa qeyd edin, başlayalım. Tamam, bütün işlərsizlər olurlar, arzu edirəm, başlayalım. Məncə, hər şey hazırdır, artıq start verə bilərik. Final mərhələsi, sual nömrə 1. Kosmik aparatların uçuşu üçün nəzərdə tutulmuş ərazi belə adlanır. Vaxt getdi. Cavab doğru olaraq qəbul olunur, bəli. Bunun digər adı isə kosmodromdur. Sual nömrə 2. Atın köməyi ilə hərəkətə gətirilən bu dəmir yolu nəqliyyat vasitəsi Bakıda Hacı Zeynalabdin Tağıyevin dəstəyi ilə 1899-cu ildən işləməyə başlamışdı. Vaxt getdi. Yaşı? Konki. Dəqiqləşdirsə? Konki. Konka. Konka. Doğru cavab kimi qəbul edirəm. Əbdürrəhim bəy Haqverdiyevin Bomba novellasında Kərbəla İzal polis idarəsində bu vəzifədə çalışırdı. Vaxt getdi. Qırmızı. Nəzarətçi. Yanlışdır. Sarı. Kapsan. Yanlışdır. 20-ci əsrin əvvəllərində Çarlıq Sözlərində polis idarəsində bələdiyyənin belə vəzifə var idi. Cavab? Qubernator. Yanlışdır. Yaşı? Yanlışdır. Bir iştirakçılar artıq cavab verildi, səsləndirdi, verilsə səsləndirdi. Doğru cavab Qaradağ oydu. Haa, bəli bir qaradağ oydu. Usta Zeynalın evinə səhvən. Qaradağ oydu. Sual nömrə 4. Bu rayonun ərazisi Böyük Qafqaz Sıra dağlarının cənub ətəklərində yerləşir. Rayon Şimal Şərqdən Dağıstan Respublikası, Cənubdan Gürcüstan Respublikası ilə həmsərhəddir. Vaxt getdi. Sarı. Qaratal. Yanlışdır. Yaşı. Yanlışdır. Qırmızı. Kaçmaz. Yanlışdır. Dərdən. Yanlışdır. Qısaq Azərbaycan. Rayonundan gedirdi. Doğru cavab qalq idi. Davam edirik. Sual nömrə 5. İtalyanca deyil. Heç-heçə oyun. Vaxt getdi. İtalyanca heç-heçə oyun. Çox məşhur ifadədir. Sarı. Gazetta. Yanlışdır. Qırmızı. Debüt. Yanlışdır. Debüt başlanıb tənəkdir. Heç-heçə oyun. Əsasən şahmat terminologiyasında istifadə olunur. 5 saniyə. Doğru cavab, pat idi. Şahmatda rəqibə qalib gəlmək necədir? Mat etmək.
oyun neçəsə başa çatması isə patla nəticə eləməzdir. Pat. Sual nömrə 6. Stephen King'in eyni adlı romanı əsasında çəkilmiş bu filmdə başrolu Tom Hanks ifa edib. Vaxt getdi. Yaşın? Yaşın yil. Doğrudur, yaşın yil. Rəqsaniyyə üçünlük halı qazandı. Qədim misirlilərin per-o sözünü biz səhvən belə tələffüz edirik. Vaxt getdi. Qırmızı. Elu. Yanlışdır. Yaşın. Doğrudur, Firon. Sual nömrə 8. Bir sıra pamfletlər yazsa da, o daha çox Gulliverin səyahəti əsərinə görə məşhurdur. Vaxt getdi. Qırmızı. Mikoluyum. Yanlışdır. Gulliverin səyahəti əsərinin müəllifi belə desək. Kimdi? Çox məşhur müəllifdi. 10 saniyə qaldı. Narıncı? Yanlışdır. 3, 2, 1, vaxtdır. Söhbət Jonathan Swift-dən gedildi. 9-cu sual belədir. Ağa Məhəmməd Şah Qacarla söhbətində bu şair Farsın böyük şairlərinin olduğunu bildirsə də Fars dilində yazmaqdan imtina etmişdi. Vaxt getdi. Qalstar, bunun cavabını ümidirdi. Vaxt getdi. Sarı, Məsim. Yanlışdır. Qalcan, Məsim, aralarında 6 əsr, 5-6 əsr. Şah Qacarla söhbətində, Nani. Doğru cavabdır. Bəli, söhbət Molla Tanrı Faqifdən gedir. Doğru. Bu sualdan sonra Xaldurumu ilə sizi tanış edəcəm. Bu kimyəvi elementin adı Almancada canavar köpüyü kimi tərcümə edilir. Vaxt getdi, yaşı. Wolfram. Doğrudur, Wolfram. Rəqsaniyə. 10 sualdan sonra Cəfər Oxuncunun aktivində xal yoxdur. Nəbiyevə Şəhmən 1 xal, Göyüşəvə Elituanda xal yoxdur. Mehdi və Rəqsaniyə 5 xal. Hər şey qaydasındadırsa, mən düşünürəm ki, davam edə bilərik. Sual nömrə 11. Alman mühəndis Rudolf Hentenbir Upnaut adlı robotu Misirdə məhz bunları təhdid etmək üçün yaratmışdı. Vaxt etdi, narıncı. Doğrudur, piramidalardan söhbət gedirdi. Şəhinə doğru cavab verdi. Rudolf Hentenbrink'in UPO-Out adlı cihazı piramidaların belə deyim, insan keçməyin yerlərinə keçmək, onu tədqiq etmək, skemi müəyyənləşdirmək. Bəzən bilirsiniz də, Misir piramidalarında dəfinə ovçuları deyə onlar parkladırlar, qanunsuz yerlərdən gedirdilər. Bunun qarşısını almaq üçün həmçinin ciddi adımlar atılırdı və bu cihaz da onun üçün hazırlanmışdı. Sual nömrə 12. Yekə qulaqlı sıçan Mortimer bizə məhz bu adla tanışdı. Vaxt getdi. Qırmızı. Mickey Mouse. Doğrudur, Mickey Mouse. Qulaqlı sıçan Mortimer'i biz Mickey Mouse adından tanıyırıq. Sual nömrə 13. Rusiyanın bu futbol klubunun sponsorlarından biri Rusiya dəmir yoludur. Vaxt getdi. Sarı. Sarı. Lokomotiv Moskova. Doğrudur, söhbət Lokomotivdən gedildi. Erturan da xal qazandı. Dəmir yolu Lokomotiv. Buradan ipucu aşkar idi. Sual nömrə 14. Beynəlxalq vahidlər sistemində qüvvə vahidi məhz bu ingilis alimin soyadını daşıyır. Vaxt getdi. Nəhəndi? Volt. Volt? Yanlışdır. Sarı? Doğrudur, Newton. Hansı ölkənin adı bərabərləşdirən olmalıdır? Qırmızı? Luminium. Yanlışdır. Yaşıl? Yanlışdır. İspan dilindən. Narıncı? Amerika. No. Yox, evet, o deyil. Avustralya. Yanlışdır. İskandinav.
ölkənin arasında nəsə olmalıdır. Yer kürəsi, bərabərlik, Ekvador Sual nömrə 17. Olimpiya medalı qazanmış Azərbaycanın ilk qadın güləşçisi odur. Vaxt getdi. Olimpiya medalı. Sarı. Maria Stavnik. Doğrudur, söhbət Maria Stavnikdən gedirdi. Sual nömrə 19. Bu, Azərbaycanın ən böyük gölüdür. Vaxt getdi. Sarı. Mitsəli son. Yanlışdır. Mitsəli. Yanlışdır. Narıncı. Yanlışdır. Azərbaycan ən böyük gölü. Onun əsas hüceyrələri eritrositlər, trombositlər və leykositlərdir. Vaxt etdi. Qırmızı. İnsan. Yanlışdır. Sarı. Doğrudur. Elturan doğru cavabı verdi. Qanın əsas hüceyrələri eritrosit, leykosit və trombositlərdir. Sual nömrə 23. Şərq qadını jurnalının redaktoru olmuş bu qadın 1938-ci ildə repressiya məruz qalaraq güllələnmişdi. Vaxt getdi. Yaşıl. Ayna Sultanova. Doğrudur, Ayna Sultanova. Rəqsanət uzun fasilədən sonra doğru cavabı seçildi. Burada doğru cavabı bilməkdən ən önəmli məsələlərdən biri düyməni tez basmaq, tez sıxmaqdır. Sona cəmi 2 sual qaldı. Belə desə hələ hər şey ortadadır. Dəyişilə bilər, hətta birinci yerdə. Sual nömrə 24 belədir. Mən bilirəm ki, heç nə bilmirəm. Statının müəllifi odur. Vaxt etdi. Qırmızı. Sakitlik. Nədir? Yanlışdır. Vaxt digər iştirakçılar üçün gedir. Yaşıl. Platon. Yanlışdır. Mən. Yanlışdır. Mən bilirəm ki, heç nə bilmirəm. Statının müəllifi odur. Sarı. Tika. Tika. O adı. Hə, eşitməmişdim, yanlışdır. Bəli, bəli, söhbət soğuk. Bu 25-ci sualı, amma bu son olmaya bilər, bərabərlik durumunda əlavə sualları da keçə bilərik. 25-ci sual belədir. 2005-2009-cu illər aralığında Condoleezza Rice bu ölkənin dövlət katibi vəzifəsindən çalışıb. Vaxt getdi. 2005-2009-cu illər aralığında Condoleezza Rice bu ölkənin dövlət katibi vəzifəsindən çalışıb. Sarı. Doğrudur, Amerika. Beləliklə, Solo Dream fərqli intellektual turnirinin final mərhələsində başa çatdı. Söz gedən bu layihədə bildiyiniz kimi Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə yardımı, həmçinin öyrədərək öyrənilir gənclərin intellektual inkişafına dəstək ictimai birliyinin təşkilatçılığı ilə icra olunurdu. Final mərhələsində 4 gənclik iştirak edirdi və yekunda 25 sualdan sonra xal durumu belə oldu. Cəfərov Qılınc Qiyasoğlu, 2 xal. Alış gəl. 3 xalla yarışımızda 3-cü yer tutdu. Nəbiyevə Şəhimə Qazıbəyli. 5 xalla yarışımızın ikincisi oldu. Göyüşör Elturan Amirovlu. Və nəhayət, Solo Brain fərdi intellektual turniri layihəsinin qalibi 6 xalla Mehdi və Rəqqəmi. Hər birinizə iştirakınızdan ötərə təşəkkürümü bildirəm. Maraqlı oyun göstərdiniz final mərhələsində də. Düşünürəm ki, gələcək yarışlar üçün müəyyən bir stimul yarandı sizə. Beləliklə, artıq tərtif olma mərasimində keçə bilərik. Formanızı dəyişmişsiniz. Formanızı dəyişmişsiniz. Formanızı dəyişmişsiniz.
Əziz gənclər, Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyinin maliyyə yardımı öyrədərək öyrənik gənclərin intellektual inkişafına dəstək ictimai birliyinin təşkilatçılığı və icra olunan Solo Brain fərdi intellektual turniri layihəsi artıq başa çatdı. Yarışımızın final mərhələsində iştirak edən gənclər arasında ilk 3 yer tutanların tərtib etməsindən başlayırıq. Beləliklə, turnirdə 3-cü yer tutdu Şəymən Nəbiyeva. Yaxınlaşın. Bir dəqiqə, bunu təqdim edin, bunu da tutun əlində, sən tutmaqsan. Gözləyin bizi dəqiqə. Bizdə ikinci yeri tutdu, Elturan Göyüşov. Elturan, bu sənin diplomu, sakalın zəhmət olmasa, bu yarışlar ki, əldə etdiyin kubo, yoxsə qiymətlə hədiyəndir. Gəl yaxın, təbrik edirik. Və nəhayət, layihəmizin qalibi, Birinci, Rəqsanə Mehdiyeva. Rəqsanə, bu sənə kubokun, möküm tut ortasın. Düşməsin. Bu isə hədiyə. Hədiyəniz, Rəqsanə.